Uşaqlar, deməli, bugünkü dərsimiz saat, təqvim və bina mərtəbə məsələləridir, uşaqlar. Saat, təqvim və bina mərtəbə məsələləridir. Uşaqlar, saat, təqvim və bina mərtəbə məsələlərini imtahanda demək olar ki, qəbul imtahanlarında düzdür. Görməmişəm, amma misal üçün təqvim məsələsi keçən il, misal üçün uşaqlar, deməli, keçən il 2019-un 2020-ci ilin sınağında düşmüşdü. Bina mərtəbə məsələsi 2019-cu ildə sınağa düşmüşdü uşaqlar. Yəni, bəzi situasiyalarda olur ki, uşaqlar qəbula düşməsə də demin öz sınaqlarına düşür. Yəni, demin öz sınaqlarına düşür. Bu o deməkdir ki, yəni bazada həmin test mövcuddur. Yəni, həmin tipajda, həmin tipdə testlər mövcuddur. Yəni, ona görə bunları da yəni, bilməyiniz çox vacibdir. Uşaqlar, diqqət yetirirsiniz artıq məndə nəyə? Bu saat məsələlərini həll edən zamanı ən əsas bilməli olduğunuz bir şey bilir ki, bir sutkanın neçə saat olmalıdır? Yəni, bir sutka bərabər 24 saat. Aha. Sonra uşaqlar, diqqət yetirməli olduğunuz nüansın biri də budur ki, diqqət yetirməli olduğunuzun bir nüansı da budur ki, sizdə 24 saatınız belə bir şeydir ki, əgər indi misal üçün mənə desə ki, saat indi 12:00 oldu uşaqlar, 24 saat vaxt keçsin yenə aradan. Aradan yenə 24 saat vaxt keçsin, yenə saat elə 12:00 olacaq. Təzdən yenə də bir dənə 24 vaxt keçsə, yenə saat elə 12:00 olacaq. Yenidən də bir dənə 24:00 keçsə, uşaqlar vaxt yenə elə 12:00 olaraq qalacaq. Və uşaqlar, burada amma misal üçün bəzi tələbəni çaşdırmaq üçün qarışıq saatlar verilir. Yazır ki, indi saat 15:30-dur. Aha, saat indi 15:30-dur, yazıram 15:30. Deyir, 145 saatdan sonra saat neçə olacaq? Uşaqlar, əvvəlcə mən 145'in neçə sutka olduğunu bilməliyəm. 145'e bölürəm 24'e. Qismət 6 vurdum bir-birinə 144. Qalıq nə qaldı? 1 qaldı da şuralar düzdür. Qalıqın sənin verir 1. Aha, qalıqın sənin 1 verəndən sonra, şuralar, qalıqın sənin 1 verəndən sonra. Diqqət etirsin de artıq burada nəyə? 6 sutka da axır şuralar saat sizdə. Düzdür ya yox. 15:30'un üstündən mən 6 sutka keçsəm də yenə elə 6 sutka olaraq səndə 15:30 olaraq qalacaq. Yəni bax bir dənə halqa. Sonra ikinci halqa. Sonra üçüncü halqa. Dördüncü 6 və beşi 6. Bu formada getdi. Yenə də şuralar ilə saat ilə 15:30 olaraq qalacaq. İndi amma qaldı şuralar. Burada bu qalıqa. Artıq burada 15:30 misal üçün gəldi deyəndə. Altıncı sutka burada tamamlandı. İşte bir saat qabağa gedəcək də artıq. 15:30-un üzərindən mən bir saat gəlsəm. Mənə doğru cavab kimi 16:30 D variantı verəcək mi şuralar? Aydın oldu mu? Bundan da şuralar işləyirsiniz artıq. Yəni bu tip dəyərlərin sualda. Sonra isə şuralar. Baxaq 73-cü suala. Mən uşaqlar sizə sual verə bilər ki, deyir ki, saatın göstəricisini verə bilər. Deyəcək ki, sizdə saat və dəqiqə qrafiği arasındakı qalan uzağın dərəcə ölçüsünü tapın. Uşaqlar, düstur belədir ki, alfa bərabərdir. Modun içərisində 11 dəqiqə minus 60S bölü 2 düsturu ilə uşaqlar tapılır. Yəni, bu düstur budur. Yəni, saat və dəqiqə qrafiği arasındakı qalan uzağın tapılması düsturu şuralar budur. Yəni, bəziləriniz praktiki yolundan tapa bilərsiniz. Amma praktiki yolundan tapmaq şuralar biraz çox vaxt alıcıdır və çox yorucudur. Ona görə bu metoddan istifadə edirsəniz daha yaxşıdır. Yəni, neyse, sizdə saatin 07:13 verməyib. Saat 7-dir, 13 dəqiqədə işləyir. Onda deməli, artıq nə eləməliyəm? Dəqiqə göstəricisinin yerinə yazmalıyam 13, yəni yazmalıyam 11 vur 13. Aha, çıxılsın. 60 vur 7. Bölünsün 2. Bu da bərabərdir. 143 minus 420 bölü 2. Bu da bərabərdir. 287 bölü 2. Bu da mənə nə verəcək şuaları? 138 tam onda 5. 138 tam onda 5 sizə doğru cavab kimi B variantı verəcək kimi şuaları? Gördünüz ya yox. Yəni şuaları bu da belə tapılır artıq. Amma uşaqlar, başqa bir diqqət eləməli olduğunuz bir nüans var ki, bu düstur uşaqlar ancaq 12'lik saatlar üçün nəzərdə tutulub. Ancaq və ancaq 12'lik saatlar üçün nəzərdə tutulub. 12'lik saatlar necə uşaqlar? Bəs 12'lik saatlar, yəni misal üçün necə? İndi saati sizə 13:47, misal üçün sizə saati misal üçün versə ki, 21:31, nəyim saati versə ki, 23:07, bu kimi versə şuralar artıq bunlarda isə siz artıq bunu 12'lik saatla ifadə eləməlisiniz. Yəni 13:47-ni siz yazmalısınız 01:47, 21:31-i yazmalısınız 09:31, 23:17-ni yazmalısınız şuralar siz artıq nə 11:07. Bu kimi tipdə yazmalısınız şuralar artıq. Və şuralar bunu belə yazandan sonra artıq həll eləyəcəksiniz indi. İndi şuralar necə? 13:47-ni mən 01:47 yazandan sonra aparıb burada saatin yerinə nə yazmalıyam? Artıq 1 yazmalıyam.
dəyiğənin yerinə nə yazmalıyam? Uşaqlar artıq dəyiğənin yerinə də yazmalıyam neçə? 47. Və sormuş tamam. Ondan sonra uşaqlar artıq həll eləyəcəksiniz. Aydın oldu mu bu hissə? Aydındır mən. Aydındır. Kızlar aydın oldu mu hamıya? Bəli, müəllim. Və bir də uşaqlar, göstərim bunu. Uşaqlar, təqvim məsələləri həll edən zamanı diqqət etməli olduğunuz nüans nədir? Uşaqlar, təqvim məsələlərində ən əsas sizin bilməli olduğunuz şey ondan ibarətdir ki, birinci bilməlisiniz ki, hansı ay neçə gündür və hansı ayda uşaqlar, daha doğrusu hansı illərdə fevral 28, hansı illərdə fevral 29 olur. Bunları sizin bilməyiniz çox vacibdir. Uşaqlar, cədvəlimizi belə qururuq. Yazıram yanvar. Göstərim bunu nazikləşdirim. Yazıram yanvar, fevral, mart, aprel, may, iyun, iyul, avqust, sentyabr, oktyabr, noyabr və dekabr uşaqlar. Uşaqlar, bilməli olduğunuz nüans ondan ibarətdir ki. Aha. Uşaqlar, sizdə yanvar 31 gündür. Aha. Fevral ya 28 ya 29 olur. Aha. Mart 31, aprel 30, may 31, iyun 30, iyul 31, avqust 31, aha, sentyabr sizdə 30, oktyabr 31, noyabr 30 və dekabr 31 gündür uşaqlar. Bunu konkret edəcək bəriyyəsiniz. Amma uşaqlar, sizdə hansı ildə fevral 28 ya da hansı ildə fevral 29 olur? Uşaqlar, qayda belədir ki, hansı ilin nömrəsi 4-ə tam bölünürsə, uşaqlar, həmin il fevral məndə 29-dandır. Bu, misal üçün, bu başı batmış uşaqlar 2020, görürsünüz ki, uşaqlar, 4-ə tam bölünür, düz deyil. 4-ə tam bölündüyü üçün, uşaqlar, bu il fevral 29-dan olur. Amma misal üçün uşaqlar, üzümüzə gələn 2021-ci il. 2021-ci il misal üçün artıq fevral 28-dən olacaq. Nəyə görə? Çünki 4-də tam bölünmür uşaqlar. Səbəb ona görədir. Və indi uşaqlar, diqqət etirsə artıq məndə nəyə? Necə oldu qayda? Yəni, qayda oldu ki, hansı ilin nömrəsi 4-də tam bölünürsə, həmin il fevral 29-dan, bölünmürsə 28-dən ibarətdir. Və digər tərəfdən isə uşaqlar, hansı ilin nömrəsi 4-də tam bölünürsə, həmin il Bütöv günlər 366 gündür. Amma uşaqlar, hansı ilin nömrəsi 4-də tam bölünmürsə, həmin il bütöv 365 gündən ibarətdir. Bunu da konkret yadınızda belə saxlayın. Və uşaqlar, mənə verib ki, indi 10 oktyabr 2017-ci il həftənin bazar günü olarsa, 25 mart 2018-ci il həftənin hansı günüdür? Uşaqlar, bu cədvəli biləndən sonra belə, bunu skrin edin özünüz üçün saxlayın tez. Artıq mən nəyə izim? Uşaqlar, 2017-ci ildən 2018-ci ilə getməliyəm ki, 10 oktyabr bazar günüdürsə, 25 mart hansısa gün olacaq uşaqlar sizdə? İndi uşaqlar, deməli, belə bir şey yazırsınız. Bura yazırsınız oktyabr, noyabr, dekabr. Artıq buranın işim qutardı, keçdim yanvar, fevral və mart. İkinci 2018-də keçdim də artıq, düz deyil. Burada 2017. Uşaqlar, 10 oktyabr 2017-ci il həftənin bazar günü olarsa, uşaqlar, əgər oktyabrın 10-u həftənin bazar günü odursə, İndi oktyabr məndə özünüz bilirdiniz ki, uşaqlar 31 gündən ibarətdir də. İndi ayın 10-udursa, neçə gün çatışmır tamamlanmağa? 21 gün çatışmır da uşaqlar, düz deyək. Sonra noyabr neçə gündür? 30 gün, dekabr 31, artıq keçdi 2018-ə, 2018-də yanvar 31, amma fevral isə uşaqlar 2018-ci ildə 28 olacaq. Nəyə görə? Çünki 4-də tam bölünmədiyi üçün. Fevrala dedim 28, aha. Marta isə deyəcəm uşaqlar, mənə martın 25-i lazımdır. Martı isə deyirəm, artıq 25, aha. Martı da 25 deyəndən sonra, uşaqlar, nəyə edirəm artıq? Bunu yazdım beləsinə. Bunu yazandan sonra isə uşaqlar, 21, 30, 31, 31, 28 və 25. Bunların hamısını toplayıram uşaqlar. Bunların hamısını toplayandan sonra alacam 166.
Ve şolar 166'nı da bölesem 7'ye. 166'nı 7'ye bölende şolar kısmet kalır 23, kalık kalır şolar sizde 5. Bunu kalkülü kenarınızda böyle saklayın. 166'nı 7'ye bölende kısmet verir 23, kalık kalır 5. Efendim şolar siz bu kalıkı 5 aldınız arkadaşlar. Bu kalıkı 5 alandan sonra pazar gününün üzerine 5 gün gelirsiniz artık. Pazar günü üzerine 5 gün gelende bugün bana hansı gün eleyecek şolar? Ay şolar. Pazar günü üstüne 5 gün gelse. Cümle. Cümle günü eleyecek de ay sol. Bu da size doğru cevap kimi ye variantı verecek şolar. Gördünüz mü? Aydın oldu mu şolar? Aydın mı? Ve şolar bir de geldi ki neye? Siz onu bilmelisiniz ki fevral 29 olarsa hemen il 366 gündü. Fevral 29 olarsa hemen 366 gündü. Aha. Fevral sizde 28 olarsa hemen il 365 gündü. Bunu konkret beyninizde bir erkeğin. Yaxşı mı? Ve şolar bir de geldi ki neye? Tutak ki mən deyirəm ki, indi gəlin belə bir şey deyirəm insan. Deyirəm ki, 10 oktyabr 2017-ci il həftənin bazar günü olarsa, indi mən artıq sizdən soruşuram ki, şolar 25 mart 2019-cu il, ya arada fərq qoydum, il fərqi qoydumsa 25 mart 2019-cu il həftənin hansı günü olacaq şolar. O zaman nə edirsiniz artıq şolar? Yenə baxırsınız, oktyabr, noyabr, dekabr. Düzdür, bu 2017-ci ildir. 2017-ci il qurtardı, keçdim neçə il şolar? 2018-ə keçdim də. 2018-ci il məndə neçə gündən ibarətdir şolar? Kim deyə bilər? 365 gün. Ay sonra 365 gün. Çünki şolar 2018-i parçalamağa ehtiyacı yoxdur, çünki option günüm biləm də. Və bir də ki keçdim şolar 2019-a artıq. 2019-cu ildə yanvar neçə gündür? 31. Fevral neçə gündür şolar? Fevral sizdə neçədir? 28. Aha. Martın neçəsi lazımdır? Misal üçün 25-i lazımdır. Burada yazdım martın 25-i. Aha. İndi şolar oktyabrın 10-udur. Neçə gün çatışmır? 31 gün. Noyabr neçə gün çatışmır? Şolar 30 gün. Dekabr neçə gün çatışmır? Dekabr 31 gündür. Tamam. Oktyabr 31-ni yazdınız. 31 nədir? Üzürü sayın şolar 21-i. 21-i üzürü sayın. Biraz başım qarışdı. Oktyabr'a yazdınız şolar 21. Çünki 21 gün qarışı çatışmayandı da düzdür şolar. İndi şolar dikkat etdiyinizdə artıq burada nəyə? Dikkat etdirməli olduğunuz nüans odur ki, siz bunların hamısını toplayıb 21, 30, 31, 365, 31, 28, 25. Bəzən elə olacaq ki, şolar, misal üçün sizdən sentyabrın 25-ini soruşacaq. Şu artıq onda uzanacaq hesablama falan. Şolar, o kimi hallarda siz nə etməlisiniz artıq? Ən asan qısa bir variantı öyrədirəm sizə. Şolar, bir var hamısını toplayıb 7-yə bölüb qalıq üzərinə gələsiniz. Bir də asan bir qayda var ki, şolar, hər birini ayrı-aylıqda 7-yə bölürəm, yəni 21-i 7-yə bölürəm, yazıram qalıqda 0. 30-u 7-yə bölürəm, yazıram qalıqım neçə? 2. 31-i 7-yə böləndə qalıqım nə verir? 3. 365-i 7-yə böləndə qalıq nə verir? 1. 31-i 7-yə böləndə şolar qalıq nə verir sizə? 3. 28-i 7-yə böləndə qalıq nə verir sizə şolar? 0. Və 25-i 7-yə böləndə qalıq nə verirsə 4 verir şolar. 0, 2, 3, 1, 3, 0, 4. Bunların hamısını toplayıram. Bunların hamısını toplayanda nə alıram şolar? Artıq alıram 13. Düzdür yox. Onda belə çıxır ki, mənim qalıqlarım hamısı 13-dür. Və bu 13-ü təzdən yenidən mən 7-yə bölürəm. Qismətdə 1 yazıram. Düzdür yox şolar. Qismətdə 1 yazıram. Qismətdə 1 yazandan sonra 7-ni də çıxdım. Nə qaldı məndə? 6 qalır. Onda belə çıxır ki, mənim qalıqım neçədir? Artıq 6-dır şolar. Qalıqım artırsa, bazar günü üstünə 6 gün gəldim. Bazar günü üstünə 6 gün gəlsəm, mən şənbə günü alacağım şalar. Gördünüz ya, yox. Ay şalar. Gördünüz mü? Bəli. Aydın oldu şalar, problem yoxdur ki. Yox. Aydın. Aha. Və şalar, bunu da belə yazdım. Soru şuna bir tane gittim bina mertebe meselesine. Hı-hı.
Başqalar deyir ki, 95-ci sualda deyir ki, 16 mərtəbəli yaşayış evinin 8-ci mərtəbəsində 93, 94, 95, 96 nömrəli mənzillər yerləşir. 211 nömrəli mənzil hansı blokda yerləşir? Uşaqlar, öz ağıllı başlı uşaqlarsınız. Bina neçə mərtəbədir? Bina 16 mərtəbədir, düz deyil. Və binanın hər mərtəbəsində neçə mənzil var? Uşaqlar, binanın hər mərtəbəsində neçə mənzil var? Kim deyə bilər? 4 mənzil. 4. 4 mənzil, ay sol. Onda belə çıxır ki, bir blokda neçə mənzil var uşaqlar? Bir blokda. 64. Neçə? 64. Ay sol. Bir blokda 64 mənzil var uşaqlar. Onda belə çıxır ki, birinci blokda, birinci mənzildən 64-cü mənzilə kim bunun şeylər var, uşaqlar, mənzillər var. Aha. İkinci blokda uşaqlar, ikinci blokda 65-ci mənzildən 128-ci mənzilə kim var? Aha. Sonra şurada 3-cü blokda, 3-cü blokda artıq 129-dan 192-yə kimi olan mənzillər var. Aha. Və şurada buradan da alırsınız ki, 4-cü blokda hansı mənzillər var? 193-dən 256-yə kimi olan mənzillər vardır. Şurada düzdür yox. 193-dən 256-yə kimi olan mənzillər. Şurada sizdə 211 nömrəli mənzil hansı blokda yerləşir? 211 nömrəli mənzil hansı blokda yerləşir? 4-cü blokda yerləşir də artıq. Deməli, onda A-nı sildiniz, D-ni sildiniz, Y-ni sildiniz. Nə qaldı? Sizdə B qaldı, bir də C qaldı da uşaqlar. Düzdür yox. Ya B qaldı, ya da C qaldı. Və uşaqlar, bir də diqqət etirək artıq məndə nəyə? Ya uşaqlar, ya B olmalıdır, ya da C olmalıdır, da ikisindən biri. İndi baxaq artıq məndə nəyə? İndi gəlin binamı çəkirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bu formada yazdım, bu da 16. Düzdür uşaqlar, bunu yazdım belə. İndi uşaqlar, mənim 211-in neçə, hansı mərtəbədə olduğunu bilmək istəyirəm də. İndi uşaqlar, 4-cü blokum 193-cü mənzildən başlayır da. O da deməli, 1-ci mərtəbədə 193, 194, 195 və 196 nömrəli mənzillər yerləşir. Aha. 2-ci mərtəbədə 197, 198, 199 və 200 nömrəli mənzillər yerləşir. Aha. 3-cü mərtəbədə 201, 202, 203 və 204 yerləşir. Aha. 4-cü mərtəbədə şuralar 205, 206, 207 və 208 yerləşir. Aha. 5-ci mərtəbədə isə şuralar 209, 210, 211 və şuralar sizdə hansı yerləşir? 212 yerləşir də. Məndə də 211 nömrəli mənzil soruşur da. Onda belə çıxır ki, 211 nömrəli mənzil sizdə hansı mərtəbədə yerləşir? 5-ci mərtəbə. Doğru cavab da sizə 4-cü blok 5-ci mərtəbə C variantı verir şuralar. Aydın oldu mu şuralar? Aydındır. Mənim böyük rəqəmlər versə yuxarıdan sayılırıq onda. Məsələn, aşağıda verib 231 verib. 16-dan başlayıq onda. Yox. Niyə tez? Sən birincidən başlamasan. İndiyənə kimi nə vaxtdan görürsən, bina yuxarıdan aşağıya doğru. Yox, yox. Məsələn, aşağıda 231 verib də. 231-i 256-a daha yaxın. Yəni 16-cı mərtəbəyə daha yaxındır. Hə, buradan 16-dan yazırsan 256, 255, 254, 253 bu formada da deyirsən də, hə? Hə, o da olar. Bəli, o da olar. Aydın oldu uşaqlar? Aydındır. Aydındır. Və salam şu tamam uşaqlar. Və salam şu tamam uşaqlar. Ev tapşırığımız olacaq, sonra kimi işləmək, yaxşı mı? Başqa nəsə sualınız? Mən də cavabları atacağız bir dənə. Saat 5-ə kimi vaxtınız var. Sınağı işləyib cavablarını atmalısınız mənə. Bildiniz? Saat 5-ə kimi. Mən atdığımda